Mərkəzi O1 və O2 nöqtələrində olan çevrələrdə AB və CD ortaq toxunanlardır. Mərkəzi O1 nöqtəsində olan çevrənin radiusu 5, AB bərabər 4 açıq 8 və CD bərabər 2 üstəgəl 2 olarsa, O1 nöqtəsi ilə D nöqtəsi arasındakı ən qısa məsafəni tapın. O1 nöqtəsi ilə D nöqtəsi arasındakı ən qısa məsafə onları birləşdirən düz xətt parçasının uzunluğudur. Yəni biz O1D parçasının uzunluğunu hesablamalıyıq. İlk olaraq O1 nöqtəsi ilə C nöqtəsini birləşdirək. Məlumdur ki, bu toxunma nöqtəsinə çəkilən radius olacaqdır ki, həmin nöqtədə toxunana perpendikulyar olduğundan O1CD bucağı 90 dərəcədir. Yəni O1CD üçbucağı düzbucaqlı üçbucaqdır. O1C, O1 mərkəzi çevrənin radiusu olub 5 cm-dir və bizə əlavə olaraq veribdir ki, AB məsafəsi 4A çıxılsın 8-dir, CD məsafəsi isə 2A üstəgəl 2-dir. AB və CD ortaq toxunanlar olduğu üçün toxunma nöqtələri arasındakı məsafələr bərabər olacaqdır. Yəni yazmaq olar AB bərabərdir CD-yə. Buradan alırıq 4A çıxılsın 8 bərabər 2A üstəgəl 2. 2A bərabərdir 8 üstəgəl 2 10. A bərabərdir 5. A-ya 5 qiymətini verib CD parçasının uzunluğunu hesablayaq. 2 vuraq 5 üstəgəl 2 olur 12. İndi isə O1CD üçbucağında Pifaqor teoremi əsasında O1D hipotenuzun uzunluğunu hesablayırıq. 5-in kvadratı üstəgəl 12-nin kvadratı. O da olur kök altında 169 və cavabımız olacaqdır 13. Y variantı.